əzizlərim, Elmet Klinikasının adını çəkəcəm və bugün sözsüz ki, mən hər gün Elmet Klinikasına təşəkkür edirəm, amma bugün xüsusi təşəkkürümü bildirəcəm. Dünən bizim proqramımıza baxanlar bilirlər ki, bizə Fəxrəddin bəy müraciət etmişdi və mən buradan sizlərə dedim ki, Fəxrəddin bəy tək gəlməyib, iki qızı ilə gəlib, qızları ilə mən buradan söhbət etdim, yadınızdadırsa, amma biz onların yəni üzünü sizə göstərmədik, çünki onların ana ilə bağlı problemləri var idi. Elə bir problemdir ki, bilmirəm, anaya da buradan səsləndik, Zöhrə xanım idi adı, Şabramdan səsləndi ki, uşaqlarını qoyub gedib, ən azından bəlkə bizim səsimizə səs verər, balalarının yanına qayıdar. Amma proqramdan sonra mən gördüm ki, bu uşaqların səhhətində də problemlər var. Çünki yadınızdadırsa, demişdik ki, Zöhrə xanım evdən gedəndə, acıq edib gedəndə evin bütün əşyalarını aparmışdı və müəyyən müddətdir ki, uşaqlar quru yerdə yatıblar. Quru yerdə yatıblar, öskürürdülər. Mən özüm gördüm ki, uşaqların səhhəti yaxşı deyil. Və elə bugün səhər biz müraciət etdik Elmet Tibb Mərkəzinə. Çox sağ olsun Elmet Tibb Mərkəzinin həkimləri, iki Natəvan xanım qarışıq, hər birinə dərin təşəkkürümü bildirirəm. Bu balaları apardılar Elmet Klinikasına və onları müayinələrdən keçirdilər. Mən istəyirəm indi o sujeti izləyək. İsmail doktorun qəbulunda olduq. Qəbulunda rentgen müayinə məsləhət bildi və biz rentgen müayinəmizdən də keçdik. Biz qan analizinə gedəcəyik. Xanımların hər ikisi yoxlanışdan keçəcək qan analizlərinə bağlı. İndi lor həkiminin yanına gəlmişik. Biz indi lor həkiminin qəbuluna keçəcəyik. Natəvan xanım da lor cərrahdı özü. Bizə müraciət edən bu uşaqlar müayinə olundular. Hər iki bacada xroniki tonzilitin kompensasiya formasıdır. Allergik rinit diaqnozu aşkarlandı. Bu uşaqlara müalicə təyin olunmalıdır. İndi mən onun müayinəsini bitirdim. Müalicələrini təyin edərəm, evdə qəbul edirəm. Boşluq orqanlarının uzisi olunacaqdır indi. Nə məlumatlar da varsa, hamısı yazılı şəkildə sizin əlinizdə olacaqdır. Hər iki uşaqda həm ləmanda, həm nəzrində daxil orqanlar müayinə olundu tam. Heç bir uşaqda patoloji dəyişikliyi aşkar edilmədi. Müalicəlik bir işimiz yox. Uşaqlarımız müayinədən keçdi. Bundan sonra nə lazımlı köməkliyi olsa Elmet Tibb Mərkəzi müayinələri özlərinə götürəcəkdir. Təşəkkürlər Elmet Tibb Mərkəzlər. Natəvan xanım, təşəkkür edirəm sizə. Bizim borcumuzdur. Açıqıb, mən dünən bu sujetə baxmışdım sizin efirinizdə. Çox ürəyim ağrımışdı uşaqların halına. Bilirsiniz, çox vaxt valideynlər anlaşılmazlıq edirlər, amma cəzasını uşaqlar çəkir, körpələr çəkir. Biz bugün o uşaqları müayinə eləyəndə, mən öz sahəmdən danışım, yuxarı tənəffüs yollarının iltihabı var idi uşaqlarda. Elə inanın, yaşadıqları şəraitə uyğun bir xəstəliklər də var idi. Onlar soyuq yerdə yatırlar, onların yuxarı burun tənəffüsü soyuq otaqdan hava alır. Mən atayla da bir söhbət elədim. Bir odunumuz yoxdur, qazımız yoxdur, istiliyimiz yoxdur. Gecə səhərəcən 12 saatda uşaqlar soyuq hava tənəffüs edirlərsə... Ana da sağ olsun, evdə nə qədər mürəddim mənim, yorğan döşək var, hamısını aparım. Mən bilmirəm, ataya acıq eləmək olar, kişiyə acıq eləmək olar, amma uşaqların nə günahı var, hələ mən başa düşmürəm ki, o ata uşaqları götürüb çıxış yoluna gəlibsə, o böyük adamdır ki, uşaqlarınız itirmək istəmir, mən belə başa düşürəm. Əlimizdən nə gəlirsə, biz müayinələrini elədik. Hələ tam müayinə bitməyib, çünki analizlərdə göstərilir. Sabah da biz olaraq bir yenidən cavab verəcəyik. Bugünkü malicələri yazılıb, insan elədiyini deməz, biraz güzümüz çatan dərman malicəsinə kömək elədik. Allah razı olsun. İndi inşallah ki, o biri tam malicəsi yazılandan sonra da yəqin ki, xeyrhaq insanlar az deyil də. İnşallah, inşallah sponsorlarımıza dərin buradan təşəkkür deyəcəyik, hər biri kömək eləyəcək. Təşəkkür edirəm, təşəkkür edirəm Elmet Tibb Mərkəzinə.
Kəsin bütün həkimlərinə və mənim əzizlərim, bax elə övladlardan danışdıq. Mən də hamilə xanımları nəzərinə çatdırmaq istəyirəm ki, dünyaya hər bir iriş mən istəyirəm xanımlarımız üçün. Xanımlarımız üçün davam eləyək. Mən həm vaxtı ilə oxuyan olmuşam. Aha, bir dəfə də bizim üçün oxumusunuz. İndi oxuya da bilərəm, hazıram. Səsim qulaq, imkanı istifadə edirəm. Gözəl müğənnilərimiz mənə kömək eləsin. Verişimizin axırında oxuyarıq, yaxşı? Mənə məsələ. İndi nə iş üçün gəlmişsiniz? Mən məsəl üçün təmizlik üçün, əgər otellərdə və yaxud da yaşlı adamlara baxmağa, belə... Aydındır, aydındır. Gəl indi xanımlarım üçün. Demək, xanımlarımızın arasında Ayşən xanım, bax, xadimə üçün istəyənlər də var. Bir yaşlı xanıma baxmaq üçün, xəstəyə baxmaq üçün, hətta aşbaz və aşbaz köməkçisi üçün. Varmı belə şiirlərimiz? Var, bəyəlim, Nurani xanım. Aha, deyin zəhmət olmasa. Aşbaz xanım, əgər Milli və Avropa mətbəxini bilirsə, günü 20 manata var, 15 manata var, sahil metrosu yaxınlığında var, 28 may ərazisində var. Var mı aranızda? İstəyən var mı? Siz xanım, deyəsən, bacarısınız. Bəyəlim, xanım, fərqi yoxdur. Yerlərini deyin, bir də deyin yerlərini. 28 may metrosu yaxınlığında, sahil metrosu yaxınlığında və Qaraqarayev tərəfdə də var, orada tək milli mətbəx. Xanım, gedə bilərsiniz mi? O yerlər sizə uyğundur. Uyğundursa keçin, qeydiyyatdan keçin. Keçin, zəhmət olmasa. Qeydiyyatdan keçin. Siz də keçin, verin mikrofonu xanıma, yanınızdakı xanıma. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Mən şiriniyyat sexini qutarmışam, şiriniyyat kursunu qutarmışam. Yəni, sertifikatım da var. Yəni, ona aid bir şey varsa, gedib işləyərəm. İş təcrübəniz var, xanım? Şiriniyyat sexini. Yox, kursu qutarmışam, bacaram da, yəni... Yəni, siz sadəcə quru şiriniyyatları bacarsınız, yoxsa tortlar, yəni kandidat kimi hər bir şey bacarsınız? Fərqi yoxdur. Vakansamız var əslində. Şiriniyyat sexində. Nərimanov da var, iç qrafiki saat 9-16-ya kimidir. Əmək haqqı orada 350 manatdan başlayır ilkin olaraq, sonra artmaq şərt ilə. Yəni, əgər bacarırsınızsa, çünki öyrənmək şərt deyil, yəni bu sahədə daha çox təcrübə istəyirlər. İstəsəniz, bizi yönləndirərək gedib özünüz danışarsınız. Əgər təcrübəsi sırf öyrəndiyinizə götürərlərsə, nə yaxşı, olmasa yenə də müraciət edin, başqa vakansalara yönləndirək. Gedirsiniz? Olsun, başqa işlər də olsun, yəni... Xanım, indi hal-hazırda deyiləni gedirsiniz? Hə, gedirəm. Gedin bir yoxlayın, gedin bir yoxlayın, vaxtımız getməsin. Buyurun, keçin Səidə xanımın yanına. Buyur, xanım. Axşamınız xeyir. Axşamınız xeyir. Buyurun, nə iş? Nə olur olsun? Ya xadimə, ya yaşlılar, alıca mükəmməl rus dili bilirəm mən. Rus sektoru tarmışam, elə 75-də. Nitqinizdən hiss eləyirəm. Bəlkə mənə çatan olmaz rus dili danışmadan. Aha, nə gözəl. Yaşlı adamlara baxa bilərəm. Yaşınız üzr istəyirəm necə idi? 58. 58. Harada qalır sözünüz? Mən uzaq oluram, Ramanada. Uşağa baxmaq işi istəyirsən ancaq? Ya? Uşaq... Baxmısınız heç uşağa? Yox, baxmamışam. İndən sonra, bu yaşdan sonra uşağa bax, hövsələniz çatmaz. Baxa bilərəm mən, yox, bax, bilmərəm ancaq mən. Nə işləmişsiniz bugünə kimi? Mən 35 il mən buğaltır işləmişəm, Rusiyada kursda olmuşam, tarmışam Rusiyada. İş təcrübəniz ancaq mühasib sahəsində oldu o zaman. Hə, ancaq prost indi mən o yaşdır, mən işləyə bilmərəm buğaltır. Yəni, indi işləyərəm də, bəlkə kafedə indi onlar xadimələyik. Ya uşağa baxmaq, ya qoca, məsələn, qocalara da baxa bilərəm mən. Biz qocaya baxmaq işimiz var, ancaq orada qalmaq şərtlə, həm də yaş məhdudiyyət var. Əslində, siz uyğun işlərimiz çoxdur, sadəcə yaş 58 olması bir az qarşımızı kəsir. Ancaq ola bilər, əgər istəsəz, Qaraqarayevdə, Ramanaya yaxın. Çox dayanmayaq digərlərimiz, adamlarımız çoxdur. Çox olsa, Qaraqara lap yaxın məhəlçin. Qaraqarayevdə 300 manata restoranda xadimə iş istəyərsiniz, təmizliyi işi. Restoran məhəlçin böyükdür, kafe zadı yoxdur qızım. Üzr istəyirəm xanım, yəni mən şadlıq evindən danışmıram, ailə və restorandan danışmıram. Bilərlər, mikrofonu ötürək, çox xaiş eləyirəm. Bayırda bilirsiniz, nə qədər adam var, xaiş eləyirəm, bir-birimizin vaxtını almayaq. Qısa, konkret, peşənizi deyin. Mühasib, mən mühasib işləmişəm. Excel proqramında mühasib köməkçisi işləmişəm. Hal-hazırda işləmişəm. Necə, kim? Mühasib, mühasib işləmişəm. Mühasib, yoxdur. Mühasib bir cəni bilirsiniz, xanım. Xeyr, bir cəni bilirəm, Excel proqramında. Başqa mühasib var aranızda? Var aranızda mühasib. Mühasibsiniz? Nə qorxa-qorxa dediniz? Mikrofonu ötürün. Xanım üçün oldu. Bir dənə vakansamız var. Orada iş təcrübəsi istənilir daha çox. Bircə proqramda özləri öyrədərlər sizə. Yəni, o şərt olaraq qoymayıblar. İstəsəniz, ora yönləndirə bilər. Başqa mühasib işlərimiz var əslində, 1200, 1000 manatla. Ancaq o da bircə proqramı şərtdir. Yox, yəni, burada elə bir adam yoxdur. Mən soruşdum, yoxdur. Xanımdan danışıram, yəni.
İstəsəniz həmin şirkətə göndərək bircə proqramı öyrədiləcək. Sizin iş təcrübəniz varsa, böyük ehtimal ki, götürənlər. Buyur, buyur. Axşamınız xeyir. Axşamınız xeyir. Peşə. Peşə, əvvəl deyim nə, bağban işləmişəm. Sonra da axıranlıq işləmişəm. 15 il axıranlıq işləmişəm. Hı-hı. İndi hara gedirəm, yəni deyilər iş yoxdur. Belə hara gedirsə deyilər gedin çıxış yoluna. Bəli. Aydındır. Aha, nə təklif edirsiniz? Yox, bağban kimi vakansiyamız yoxdur. Yaş neçə idi sizdə? Mühafizə dediyim şirkətdə ola bilər. Başqa bağban işimiz yoxdur. Gəlin biz buradan müraciət edək. Müraciət edək buradan. Mən hər dəfə müraciət edirəm. Özəl şirkətlər, özəl müəssisə rəhbərləri, buyurun öz nümayəndələrinizi hər həftənin 3-cü günü göndərin Lider Televiziyasına saat 5-də. Biz o nümayəndələri burada qarşılayaq. Nümayəndələr sizin iş yerinizdə olan vakans, boş yerləri söyləsin. Ola bilər ki, məsələn, kimisə bağında bağban axtarır. Hal-hazırda axtarırsınız. Baxın, bizim studiyamızda 45 yaşında, bax, cavan oğlan var. Bağban, gedib işləyə bilər. İstəyən varsa müraciət eləsin bizə, biz onu yönləndirək. Mən telefon nömrələrini də diqqətinizə çatdırmaq istəyirəm. Hal-hazırda bizim studiyamıza gələ bilməyən və özünə iş axtaranlar. Deməli, Azersel abonentləri Ulduz 255 DSYS yığıb özlərinə uyğun işlə bağlı ətraflı məlumat ala bilərsiniz Azersel abonentləri. Azersel və NAR abonentləri 6018 qısa nömrəsinə zəng edib yenə iş haqqında ətraflı məlumat alacaqsınız. Baxsel abonentləri isə 686 qısa nömrəsinə zəng edib ətraflı məlumat ala bilərlər. Bütün abonentlər 30-15 nömrəsinə qısa olaraq iş sözünü yazıb göndərirsiniz. Qısa müddət ərzində sizə yenidən zəng edəcəklər, sizinlə maraqlanacaqlar, hansı iş yerləri sizə lazımdırsa, operatorlar sizinlə əlaqəli danışacaqlar. Amma o bir gün gözlədik, iki gün gözlədik, biraz səbirli olaq. Çünki zəng edənlərin sayı çoxdur, operatorlar da bir neçə nəfərdir, onların da qrafiki var, iş saati var. 24 saat boyunca sizə cavab verə bilmirlər. Ən azından bunu nəzərə almaq lazımdır. Mikrofon kimdədir? Buyur, buyur, cavan oğlan. Salam, qısa. Özüm kompüter kursunu bitirmişəm. Yəni, bizə kesilən dərslər Word, Excel, Adobe Photoshop, Nero, Antivirus, format və s. və proqramlar kesilir. Yəni, mənim əlimdə diplomum var. Yaşınız neçədir? 19. 19. Yəni, çox gözəl. Əslində, Corel Photoshop ilə bağlı yönləndirə bilər. İstəyərsinizmi? Yaxşı bilirsiniz Corel Photoshop proqramlarını. Çünki Word, Excel daha çox xanımlar üçün tələb olunur ofis daxili işlərdə, reception işləri üçün. Ancaq digər proqramları bildiyiniz üçün 300-350 manatdan başlayan maaş Corel Photoshop proqramı ilə bağlı sizi qane edərsə, yönləndirə bilərik. Gedirsiniz? Yəni, orada da öyrədiləcək deyil, eləmi? Orada artıq işçi istəyirlər, tələbə yox. Bilirsiniz o proqramları. Photoshop-u bilirəm, ancaq o xanımın dediyi proqramdan, yəni... Corel necə bəs? Mən Corel və Photoshop deyim, sizin dediklərinizə əsasən. Yəni, başqa işlər var. Mikrofonu ötür, mikrofonu ötür. Bircə dəqiqə, bircə dəqiqə, gəlin belə eləyək. 2-3 vakansiya deyin, diqqətli olun. Sizə aidi oldusa, o dəqiqə əlinizi qaldırırsınız. Yaxşı, deyin. Tamam, başlayın. Sifariş qəbul olunur. Deməli, oteldə təsərrüfat müdürü tələb olunur. Əmək haqqı 500 manatdır. İş qrafiki saat 9-dan 6-ya kimidir. Yaş 35-45 yaş arası olmalıdır. Amma təsərrüfat müdürü kimi mütləq təcrübə lazımdır. Rus dili bilməsi şərtdir. Xeyr, təsərrüfat müdürü deyir orada. Sklad daha çox ambardan deyir. Safxoz deyirdilər də, hə? Sovetin safxoz deyirdilər də, hə? Təsərrüfat müdürü. Əslində, bir növ, həmin təşkilatın mavini kimi gedir də, vice-prezident kimi, belə deyə universitetlərdə prorektor kimi gedir, belə bir vəzifə kimi gedir də. Bəli, işləyib elə bir adam. Skladda işləyən, ambarda işləyən işləyə bilərmi orada? Məhz təsərrüfat müdürü kimi iş təcrübəsi tələb olunur və rus dili tələb olunur, ateldədir. Var aramızda. Mikrofon verin. Şamus Fəbirin, bu ateldəki təsərrüfat mallar necədir? Bilirsiniz necədir? Yəni, mənim anladığım qədər, yəni mən HR menecerlə danışsa belə başa düşürüm ki, orada təsərrüfat müdürü kimi sadəcə nəzarət eləyəcəksiniz siz. Daha çox təmizlik işlərinə. Siz təsərrüfat müdürü deyəndə elə bilirsiniz.
dediniz çoğudan sonra tesadüf malları olacak yok. Ümumiyetle atelin bütün cevapteliği sizin üzerinizde olur. Bütün otaklarda ne kadar mebeller var. Temelidi, düzelişidi. Temizlikçilere nezaret edileceksiniz. Böyle bir şey var. Ve bu sahede işlemişsiniz mi? Hiç tecrübeniz var mı? Ümumiyetle atel tecrübeniz var. Hayır. Yani tecrübe talep olunur orada. Varsa bile bir adam yönlendirebilir. Santexnik, elektrik beyler talep olunur. Elektrik varsa... Balık şirketi bir aladınız hanım. Balık şirketi ne dedim? Balık şirketinde ambardar. Ambarda işte. Ambardar kimi yaş metodeti var? Sizin yaşınız içeride? 45. Yok orada 40 yaş maksimumdu yani. Aydın siz deyin görün. Sen tekniksiz. Elektriksiz. Elektrik. Elektrik vakansamız neçe var. Neçe nefer elektrik var? Neçe nefer elektrik var? El kaldırak. Neçe nefer elektrik var? Siz de elektriksiz. Aha. San teknik var. San teknik. Tüm kimi peşelerdir. Niye bu peşelerdir? Beynindir. Temizlikçi beyin. Hanımlar talep olunur atelde de 9-16 Ekim. Elektrikin 350 manat maaş. 9-16 Ekim ilk maaş 350 manat. Santexnik kimi 500 manat maaş. Elektrik. Yok bir, yok birini kurtarak sonra. Siz elektrik için gidersiniz Ayşen Hanım dediği yere. Gidersiniz. Onu da keçin zahmet olmasa. Elektrik için siz de. Vaxt tutirmeyin keçin de keçin qeydiyyatdan keçin. Mikrofon kimdədir? Aha, olsun. Bircə dəqiqə, bircə dəqiqə vakans yerləri desin. Deyin Ayşən xanım. Deyin siz. Satıcı olan tələb olunur. İş qrafiki saat 9-dan 11-ə kimidir. Əmək haqqı 400 manatdır. Ayda 3 dəfə xadına istirahət günləri. Satıcı kimi ərzaq mağazalarında, supermarketlərdə iş təcrübəsi şərtdir və balıqları tanıyan adam olmalıdır. Balıq tanıyırsan? Hardansan? Səlam, Neftcala, Lənkəran, əla. Mikrofon götür görək. Hə. Balıq işimə bağlı. Azərbaycanda ən çox yeyilən balıq hansıdır? Bəli, Lənkərandadır da. Hansı balığın adını dedə? Kütüm var, ciyad var, bunlar da balıq. Bizim şahımızdır. Gördün deyir, naxayla kütümün fərqini deyir. Bəli, nə fərqini deyim? Hə. Nətər fərqini? Nə fərqini istəyir? Çox gözəl, çox sevirəm. Hər ikisi suda yaşayır. Yox, yaxşıdır, sənlə biz arafat elədik. Ayşən xanım, buyurun deyin. Biraz ciddi olun. Yəni, burada bəzən deyirsiniz ki, bu işi bacaram, o işi bacaram. Amma həmin iş yerdə gedəndə aydın olur ki, doğrudan da siz burada səhvləriniz yoxdur. Yəni, çox üzr istəyirəm. Yəni, el eləyin ki, bu ciddi məsələdir. Yəni, ciddi yanaşıb. Sonra Nurəddin müəllim, o şirkətə də sonradan deyirlər ki, Real Centra'da deyirlər ki, sizdən bizə göndərdiyiniz adam, məsəl üçün, bu peşə ilə göndərmişsiniz, bu peşədən o adamın anlayışı yoxdur. Çünki burada biri deyir ki, mən santexnikam. Biz onu burada yoxlaya bilmərik ki, görək turbaları bir-birinə bağlaya bilir. Mən təcrübəmdə olubdur, ona görə mən onu dedim ki, yəni ciddi yanaşım, belə zərabı söyləyir. Tamamilə düz deyirsiniz, düz deyirsiniz. Çox ünsiyyətdə olmam şansımız yoxdur. Biraz danışdıranda əslində bir-iki sual verəndə bilmə olar. Və bugün burada Dəniz Web şirkətinin də dediyim kimi İnci xanım nümayəndəsi iştirak edir. Deyəsən, o da bizim üçün vakans, boş yer, iş yeri gətirib. Təşəkkür edirəm dəvətiniz üçün. Bizdə reklam menecerləri tələb olunur. Dəniz Web şirkətinə bildiyiniz kimi bizdə web saytların yaradılması və idarə olunmasıdır və əmək haqqı 300 manatdan başlayacaq. İstirahət günləri 6 və bazar. İş qrafiki səhər saat 10-dan 7-yə kimidir. Əsasən xanımlar olsa, dilləri bilsələr, kompüter proqramların çox yaxşı olar. Çünki həm də işində məsuliyyətli olsun, gəlirlər deyir, proqramı bilirəm, dili bilmirəm və ya dil bilir, kompüter anlayışı olmur. Həm proqramı bilsin, həm dillər bilsin. Bəli, yaxşı olar. Çünki iş görüşmələrinə qatılacaq, şirkət adından danışılacaq, müqavilələr bağlayacaq. Yəni, yaxşı olar ki, bunların hamısını və əsasən işləmiş olsun. Amma kişi yox, ancaq xanımlar. Bəli. Bəli, xanımlar tələb olunur. Onda biz burada müraciət edək. Hal-hazırda bizi izləyən yaş məhdudiyyəti var mı? 30-35-ə qədər. 35-ə qədər xanımlarımız kompüter proqramlarını bilsinlər. Dilləri bilsəz daha yaxşı olar. Dəniz Web şirkəti sizi hər an işə qəbul etməyə hazırdır. Yetər ki, siz onları kriterlərinə uyğun olasınız. Müraciət edə bilərsiniz bizə. Belə, mikrofon kimdədir? Yaxşı oldu. Aha, buyurun. Axşamınız xeyir olsun. Əyləşin, əyləşin. Masal rayonuna gəlmişəm. Hal-hazırda kənd təsərrüfat texnikaları barədə iş axtaram. Bacardığım, yəni sürücü, təmirçi, usta işləri nə olursa, yəni fərq etməz.
MTS'lər var ya, Müradim mənim, onlarda işləməlidir. İcazını versəyiniz, mən bir araca bir episoddan, yani, çünki işə düzələnlər orada qeydətdən keçib çeydirlər, mən onlara bir məsləhət verərdim ki, yəni, işə düzələn vaxt əmək müqaviləsini mütləq bağlayın. Aha. Kimliyindən asılı olmayaraq, əmək müqaviləsi iki sürətdən bağlanır, biri sizdə qalmalıdır, biri şirkətdə, idarədə, hansısa işə götürəndə qalmalıdır. Bu sizin hüquqlarınızın qoruyucusu dəsəz. Əgər əmək müqaviləsi olmasa, siz sabah öz hüquqlarınızı müdafiə eləyə bilməyəcəksiniz. Bu üçün Azərbaycanda bir növ dəf alınalıbdır, yəni müddətli əmək müqavilələri. 3 aylıq, 5 aylıq, 1 illik belə də. Hər halda birinci sınaq dövrü keçir, yəni baxıran şirkətdə nədir? O müqaviləni mütləq bağlayın ki, bu sizə gələcəkdə sizin hüquqlarınızın qorunmasının təminatıdır. Təşəkkür edirik Müradim müəllim. Sizin var mı o cavan oğlan üçün kənd təsərrüfatı məsəl üçün çilingər, amma kənd təsərrüfatında istəyir də. Var mı bizə belə bir müraciət edənlər? Maşın çilingər ola bilər, maşın malyarı ola bilər. Bu sahədə var, amma kənd təsərrüfatı üzrə çilingər ki, vakant. Maşın rəngləyən. Yəni malyar amma avtomobillər üçün aranızda var mı? Bəlkə yaxşı ustalar olurlar özdə onlar. Yoxdur. Verin, ötürün mikrofonu, qabağa ötürün. İrəlidə. Aha, buyurun. Biraz cəld olaq. Məşə xanım, bu ərzaq məhsullarının keyfiyyəti üzrə yəni ekspertizanı bitirmişəm, ali təhsilliyəm. Buna yaxın sahə üzrə ya bu üzrə nəsə bir şey ola bilərmi? Sahəsində yox, o sahədə vakansiyamız yoxdur hal-hazırda. Yaşınız neçədir? 35. Nə işləmişsiniz bugünə kimi? Yəni işləmişəm, satıcı işləmişəm, elektrik işləmişəm, yəni tikinti şirkətlərində də çox işləmişəm. Satıcı və elektrik vakansiyaları saydım, yəni istəsəz o vakansiyaların birinə müraciət edə bilərsiniz. Satıcı ya da elektrik. Gedirsiniz, müraciət edirsiniz, eləyin. Aha. Satıcı işin neçə var, nə var, neçə yiyin mən? Dedi də satıcı işini dedi. Maşın, mən də istəyirəm gedmək. Hə, satıcı üçün istəsən Səidə xanımın yanına artıq keçə bilərsiniz. Satıcı üçün bayaqdan üç dəfə deyin, bir də deyin, yaxşı, satıcını bir də deyin. İş qrafiki saat 9-dan 11-ə kimi demək haqqı 400 manatdır. Ayda üç dəfə istirahət edəcəksiniz, nahar şirkət tərəfindən verilir. Aha, satıcı işi ilə bağlı gedin. Gedin zəhmət olmasa, amma diqqətli olun. Səidə xanımın yanında xahiş edirəm. Səidə xanıma növbə ilə sualları verək. Hamı göndəririk Səidə xanımın yanına 4-5 nəfəri birdən və orada hamı birdən başlamasın sual verməyə. Çox xahiş edirəm sizdən, rica edirəm. Buyur. Ayşə xanım, bir yaxlar vurguladınız ki, fəhlə işi var neftçilərdə. Bəli, neftçilərdə marketin ambarında var, əmək haqqı 300 manat. Gedirsiniz? Gedin zəhmət olmasa. Salam, axşamınız xeyir. Ayşə xanım, üzr istəyirəm. Ora biz iki nəfər göndərə bilərik fəhlə işinə. Çünki bax, o oğlan da fəhlə işi üçün gəlib. O artıq keçən dəfə də gəlmişdi. Olmadı bizim boş yerimiz. Bu dəfə də gəlib. Əli boş qayıtmasın da. Göndərərik, yəni onsuz da seçim olacaq yəqin ki. Hə? Sən də get, inşallah indi fəhlə işidir də, bəlkə indi o müdüriyyət maaşı da iki yerə bölər, bəlkə ikisi. Necə Nurəddin müəllim, necə fəhləliyə eləyəcək? Deyir, uşağım da var, təzə ailəliyəm deyir, ona görə getmək istəyirəm. Mikrofon kimdədir? Sağ ol, məlik. Sizə zavodda iş var idi, içində və gəlmişdim, dediniz ki, gələrsən canlı bağlantı yaradan müfəllə. Yəni, var elə bir iş zavodda. Nə deyir? Mən nə demişəm, özür istəyirəm, gələrsiniz, düzəldərəm demişəm. Dün gəlmişdim, dediniz ki, var, canlı bağlantı yaradarıq. Canlı efirdə vakansa verərik demişik yəqin ki. Bəli, yəni istəsəz gedə bilərsən. Əmək haqqı 450 manatdır, 9-dan 7-yə kimi iş saatıdır. Əgər günə 2 dənə baraban doldursanız, hər barabana 16 kisə şebel döküləcək. Günə 3 baraban doldursanız, gününüz 20 manat olacaq, 2 baraban doldursanız 15 manat olacaq. Gedirsiniz. O belə fiziki cəhətdən gərək, təbii ki, yəni, ağır iş gücü, ağır iş işləyə biləcəksən mi? Ayşə xanım, keçən həftə iş var, işdən qorxmayan oğuldur. Ekspertiza var idi. Üzr istəyirəm, bircə dəqiqə, üzr istəyirəm, sözünüzü kəsəm. Ayşə xanım, biz ora birini göndərə bilərik, iki nəfər göndərə bilərik, iki nəfər. Gedin sizlər, gedin, bax, o da özünə güvənən oğlandı, qoyun getsin. De, buyur. Keçən həftə dediniz, ekspertiza işi var idi, 200 manat əmək bir faiz. Keçən həftədən bu yana iş qalar. Onuzun. Ekspeditor demişik. Ekspeditor demişik. Boya şirkətində var, Binəqədidə. İstəsəniz, birinci ay orada ancaq faizə işləyəcəksiniz. İkinci ay isə 300 manat stabil maaşınız və istəgəl faiz olacaq. Olsun. İstəsəniz, ora yönləndirə bilərik. Ora nə işi idi? Ekspeditor. Ora bircə nəfər getməlidir. Olar, ora 2-3 nəfər gedə bilər. Gedə bilərsiniz, ora kim gedər? İkinci ay faizə işləməyə razısızsa yönləndirə bilərik. Bir neçə nəfər gedə bilər. Faizlə işləmək deyil. Birinci ay faiz olacaq, sınaq müddəti dövrü olacaq. İkinci ay isə stabil 300 manat maaş və faiz olacaq. Qrafik
ikisə stabil də ola bilər. 9-dan 6-ya kimi sərbəst qrafikdə də işləyə bilərsiniz. Bir dəqiqə. Ayşə xanım, sürücü bizim vakans yerimiz var. Sürücü kimi şəxsi sürücümüz var. Ancaq yaş 40-45 yaş arası, 42-43-44 bu yaşlarda olmalıdır. Yaxında qalan adam olmalıdır və şəxsi sürücü kimi iş təcrübəsi olmalıdır. Bir də Nuranə xanım istəyirəm, bir şey demək istəyirəm. Öz maşını ilə sürücülər varsa elə siz təşəkkür elədiniz, mən də istəyirəm, təşəkkür edirəm. 41-41 şirkətinə ki, onlar bizi də həm də vaxtı vaxtına gətirib çatdırırlar. Əgər sizin də aranızda bu şəxsi maşını olan sürücülər varsa 41-41 şirkətinə də biz orada sizi işlə təmin edə bilərik. Axşamınız xeyir olsun. Mən üzr istəyirəm. Mən xahiş edirəm bizim assistentlərimizdən, həyətimizdə gözləyənlərdən buyursunlar, gəlsinlər studiyamıza. Çünki artıq özlərinə iş tapanlar Səidə xanımın yanında, Səidə xanım qeydiyyatı alır onları. Gəlin bura, zəhmət olmasa, gəlin bura, gəlin, gəlin, keçin əyləşin. Gəlin, keçin əyləşin. Mikrofon sizdədir, buyurun. Davam edin. Axşamınız xeyir olsun. Sənətim çilincərdir, yəni bu sahədə... Sakit olaq, sakit. Sənətim çilincərdir, yəni 6 il stajım da var. Yəni bu sahədə iş olsa gedib işləyərəm. Qədim mühafizə işi, fərq eləməz. Nə üzrə çilingərsiz? Dəmir dümür, belə deyək də. Dəmir dümür üzrə? Yox, çilingər kimi... Yəni zavodlarda işləmişəm, az çox. Özəl zavodlarda işləmişəm. Avtomobil çilingərliyini bacarırsınız? Yox, onu bacarmıyorum. Yox, avtomobil çilingəri olsa, mən haqqı 8 manatdan var şirkətdə. Muhafizə işi varsa ona qədərəm, fərqim yox. Nə işi varsa? Muhafizə işi, muhafizə. Yaşınız neçədir? 30. Dediyim şirkətdə ola bilər, ancaq 4 məsələ olmanı özünüz alacaqsınız. Keçin, gəlin burada, irəlidə də bir nəfərlik yer var. Gəlin, keçin burada da eləşin. Aha, mikrofonu da zəhmət olmasa, ötürdünüz mikrofonu. Siz hansı iş üçün getiniz? Gedin, gedin. Buyurun. Salam ələşim, axşamış. Gəlin bura, üzr istəyirəm, gəlin bura zəhmət olmasa, keçin. Ali təhsilliyəm, 45 yaşım var. Sürücü, ekspediter, mencer, fəhlə, bağban, axran. Boya şirkətində satış menedjeri ola bilər və şəxsi sürücü kimi istəsəniz, ancaq o sahibkarın biz belə telefon nömrəsini sizə verə bilməyəcək. İstəsə siz nömrənizi qoyarsınız, biz əlaqə saxlayıb sizin haqqınıza məlumat verib daha sonra yönləndirə bilərik. Əmək haqqı 350-400 manatdır. Özü maşın verəcək. İş qrafikini saat 10-dan 6-ya kimi də həftədə bir gün istirahət. Kimə müraciət edəyim? Səidə xanıma. Aha, mən əzizlərim, 2 dəqiqə mənə icazə verin. Mən Vertebra Klinikası haqqında bu qədər davam eləyək. Axşamınız xeyir olsun. Satıcı iş istəyərdim marketdə və yaxud afisan, kafedə, restoranda. Var belə bir iş. Xanım, satıcıdan danışanda siz studiyadaydınız. Yəni, balıqları tanımadığım için biraz girişmədim. Başqa satıcı. Var mı Ayşən xanım, başqa mağazada? Bakıda harada qalırsınız? Şamaxınqada. Şamaxınqada. Nizami metrosu yaxınlığında var. Birinci ay 250 manat, ikinci ay 300 manat olacaq əmək. Ərzaq mağazası. Yox, gələcəklər. Saat 8-də. Zəhmət olmasa həyətimizdə olanlardan dəvət edin studiyamıza. 300 manat. Necə oldu? Gedirsiniz mi? Siz səliqəli oğlan oxşuyursunuz. Mənə elə gəlir ki, sizi götürəcəklər işə. Gedin, gedin. Şirkətdə şofer işi. Sürücü. Neyəsə? Neçə yaşınız var? 26. Şəxsi maşınınız var mı? Yox. Ümumiyyətlə, şəxsi maşını olan var mı burada? Sizin? Böyük maşını. Böyük maşını, yük maşını. Verin mikrofonu. Verin mikrofonu, zəhmət olmasa. Salam mələşim, maşınınızı. Yük maşınıdır. Nə maşını var? Zildir. Aha, gələnlər səliqə ilə gəlsinlər, buyursunlar, əyləşsinlər. Yox, zil maşınla vakansamız yoxdur. Balaca maşınla sürücü də işləyə bilərəm. Yəni, şagman sürə bilərsiniz. Keçin bura, gəlin. Sürərəm. Kateqori nədir? Besir. Sürmüsünüzmü şagman? Keçin oradan, gəlin bura, gəlin bura. Harada qalırsınız Bakıda? Masazırda. Kadrı dəyiş, kadrı dəyiş. Şıxıb sizə gəlmək üçün rahat olar. Kadrı dəyiş. Şıxıb. Biraz aralıdır. Necə? Biraz aralıdır. Vakansamız sadəcə oradadır. Başqa zil maşınla vakansamız yoxdur, xeyr. Müdür maşını sürə bilərəm. Nə maşını? Müdür izlədir. Samballı bir şirkət müdürü. Hikməti maşın demək. Samballı bir şirkət müdürü. Kim? Buradan biz şirkət rəhbərlərə müraciət edək. Baxın, müəllim gəlib, deyir, mən yaxşı bir şirkət sahibinə, yaxşı bir sürücülük eləyə bilərəm. Bilirsiniz, şirkət sahibləri var ki, bu dəqiqə özlərinə yaxşı etibarlı bir adam sürücü axtarırlar. Var, bu rəqeyli adamlar axtarırlar. İri planda göstərin, biz də buradan dedik. Özünüzə əgər şəxsi sürücü istəyirsinizsə,
buyurun, elə adam var ki, ailə sürücüsü istəyir və cavan adam istəmir. Biraz orta yaşlı adam istəyir. İstəyirsinizsə müraciət edin. Verin yanınızdakı oğlana mikrofonu. Salam aleyküm, kimi söyləsin. 8 il iş təcrübəm var idarə etmə işində. Şirkətlərlə danışıq, məhsulların reklamı və s. Network manager. Satış menajeri kimi işləmişsiniz siz? Satış menajeri kimi vakansiyamız çoxdur. Əgər iş təcrübəniz varsa 200 manat stabil maaşınız, əgər faizlə də var, birinci ay faiz, ikinci ay. Rus dili bilirsinizsə 600 manat plus faizlə də var. Bilirsiniz? Necə? Xanım, bəx dediniz Səidə xanım. Nə dediniz? Nə qədər maaş verirlər? Ayşə xanım. Buyurun. Ayşə xanım. Aha. Nə qədər maaş verirlər şagmanda? 500 manat. Aha. Buyurun. Axşamınız xeyir. Ambardarlıqla bağlı. Sən cavan neçə yaşın var? 22. 22. Nətər ambardar işləyirsən? İşləmişəm də ambarda, bəli. Ambardar. Bəli, Ayşən xanımla əlaqə saxlamışam. Bir neçə yerə yönləndiribdi orada da. Bəli. Getdin işlədin ambarda? Xeyr, yox, işləmişəm. Ambarda? Bəli. Nə ambarında? Demişəm Gəncədə işləmişəm. Nə demirsən, daşan? Bəli, yerini demişəm, harada işləmişəm. Bəli, zəhmət olmasa. Bayaq balıq anbarı dediniz, orada balıq anbarı dediniz. Siz 1C proqramını bilirsiniz? 1C xəbər. Yəni, ya barkodu necə, barkodu bilirsiniz? Barkodu bilirəm. Barkodu bilirsinizsə, tekstil fabrikində var, Türk şirkətində. Əmək haqqı 450 manatdan 700 manata qədərdir. Bəli, orada işləmək istəyirəm. İstəsəniz yönləndirə bilərik tekstil fabrikinə. Olar mı? Gedərsiz mi? Aha, buyurun, gedin. İcazənizlə mən bir neçə təşəkkürüm var. O təşəkkürləri də etmək istəyirəm. Əzizlərim, belə, bugün bizim proqramımıza gələ bilməyənlər telefon nömrələri ilə müraciət edə bilərlər. Azərsel abonentləri Ulduz 255 DSS yığırsınız və özünüzlə bağlı iş yerləri ilə boş vakans yerlər haqqında ətraflı məlumat əldə edirsiniz. Azərsel və NAR abonentləri 60-18 qısa nömrəsinə zəng edib yenə iş haqqında ətraflı məlumat əldə edə bilərlər. Baxtel abonentləri 686 qısa nömrəsinə zəng edib ətraflı məlumat əldə edəcəksiniz və bütün mobil abonentləri 30-15 qısa nömrəsinə iş sözünü yazıb göndərəcəksiniz. Və bir müddətdən sonra, qısa bir vaxtdan sonra sizə yenidən zəng edəcəklər operatorlar, sizinlə maraqlanacaqlar, hansı iş yerlərini istəyirsiniz, peşəniz nədir? Bax, beləcə bizim proqramımızda necə ki, Ayşən xanım maraqlanır, bir-bir gələnlərlə tək-tək danışır. Telefon vasitəsilə sizinlə danışacaqlar, ətraflı məlumat verəcəksiniz. Və mənim əzizlərim, mən 28 Mall və Gənclik Mall'da yerləşən Ceyhan Nurum Dadlı Dünya Restoranının adını çəkmək istəyirəm. Mənim əzizlərim, əgər siz də Azərbaycanımızın milli fast foodlarından dadmaq istəyirsinizsə, Ceyhan Nurum Dadlı Dünya Restoranı hər zaman sizin yolunuzu gözləyir. Yetər ki, siz bir dəfə Dadlı Dünyanın qapısını döyəsiniz və oradakı dadlardan siz də dadasınız. Təşəkkürümü bildirirəm Azərbaycanda yeganə milli fast foodları yaradan restorator olan Ceyhan Nurum. Çəkmək istəyirəm. Ulduz 41-41 hər zaman bizim yanımızdadır. Çıxış yolu layihəsinin, çıxış yolu komandasının anındaca telefon zənglərinə cavab verib, onları Azərbaycanımızın müxtəlif bölgələrinə aparıb gətirən bu sürücülərə təşəkkürümü edirəm. Çünki onlar günün 24 saatı bizim zəngimizə cavab verirlər. Həmçinin müdiriyyətə də dərin-dərin təşəkkürlər. Və əziz xanımlarımız, geyim mağazası əgər istəsəz və çox gözəl payız qış geyimləri, dəbli geyimlər, onda şəhərimizdə yerləşən Las Vegas mağazasına müraciət edə bilərsiniz. Mən də hər zaman bu mağazaya müraciət edirəm. Siz də müraciət edin. Əcəmi metro stansiyasının yaxınlığında yerləşən Las Vegas mağazasını diqqətinizə çatdırıram. Və gözəlliyinizə gözəllik qatmaq istəsəz, yaxşı bir stilist ünvanı istəsəz, mən sizə deyim, Nur Studio müraciət edirsiniz. Nur Studio'da Cəmi Metro Stansiyasının yaxınlığında yerləşir. Stilist Xəyalə xanım hər zaman gülər üzlə sizi orada qarşılayacaq. Artıq neçə illərdir ki, mən bu xanımdan ayrıla bilmirəm. Bilirəm ki, kim onun yanına gedirsə, bir dəfə getdisə, artıq uzun illər onu dostuna çevrilir. Təşəkkürümü bildirirəm Nur Studio'da və Dəniz Web şirkətinə bir daha təşəkkür edirəm. Çıxışyolu.az bizim saytımızı da yaradan və onun qorunmasına qarant verən məhz elə Dəniz Web şirkətidir ki, İnci xanım da bax o şirkətin nümayəndəsi olaraq burada iştirak edir və şirkətin sahibi olan, rəhbəri olan
Ziya Bəyə buradan dərin-dərin təşəkkürlərimi bildirirəm. Və ötən verilişlərimizdə yadınızdadırsa, bizə Sevda xanım müraciət etmişdi. Yadınızdadır o xanım əlil arabasında gəlmişdi bizim proqramımıza. Çox ürək ağrıdan da baxın, hal-hazırda görürsünüz ekranlarımızda xanımın vəziyyətini. Xanım bizə müraciət etdi. Bax, bu vəziyyətindən xanımın istifadə edib xanımı aldatmışdılar. Fırıldaqçılar, dələduzlar, bilmirəm o insanlara nə ad verək ki, insanın bu vəziyyətindən də istifadə etmək olarmı? Bir azərbaycanlı olaraq biz necə bu xanımın bax bu vəziyyətindən istifadə edərik? Sözsüz ki, belələri sonda cəzasına çatır, başı daşdan daşa dəyir. O verilişimizdə Nürəddin müəllim iştirak edirdi. Biz Nürəddin müəllimdən xahiş etdik ki, Sevda xanımın işi ilə bağlı bir araşdırma aparsın. Nürəddin müəllim, istəyirəm ki, bir qısa olaraq onu söyləyəsiniz. İş nə yerdədir? O fırıldaqçıların aqibəti necə oldu? Çox, çox çətin bir durumdur. Yəni, belə ki, biz onları çox axtardıq. Yəni, həmin evləri satıb başqa yerə köçmüşdülər. Orada da balaca qəsəbədir, kimdən soruşurdu, demək istəmirdilər. Çox çətinliklə biz polisin iştirakçı ilə və getdi o evi tapdıq. Təxminən deyim ki, saat 9 radələrində, axşam 9 radələrində getdi ora çatdıq və atası bizi qarşıladı. O da müharibə əlilidir, qantuşnikdir. Çox geniş belə ifadələrdən sonra oğlunu hiss elədim ki, oğlunu gizlədi. Amma acığa düşüb ki, niyə televiziyaya çıxdı, məni bir abirlədi, ona görə mən o pulu verməyəcəm. Bəs insan nə eləməlidir? İndi vəziyyət hansı məqamdadır? Gəlmədiklərinə görə ancaq polisə təqdimat veriblər. Yəni, polis bu gün onu axtarır, axtarır deyəndə izləyirlər. Nə vaxt tapsalar, çünki bunu atası gizlədir. Axtarışdadır. Bizim deyilə bir səlahiyyətimiz yox, yəni hansısa bir sanksiyaya görə gedir onu yerinə axtarır. Axtarışdadır, onu polis tutan kimi gətirəcək. Siz son nəticəni bizə söyləyəcəksiniz. İnşallah mən sizə dedim ki, yəni ki, müsbət olacaq. İnşallah, inşallah bizə söyləyərsiniz. Bizim vaxtımıza nə qədər qalıb? Anonsumuz var, anonsumuz geçsin. Bizim analarımız, nənələrimiz var ki, heç desən ki, Vasif müəllim, heç yazı yaza bilmir. Bəyəm onlar təhqir mi olunmalıdır? Bu təhqir o təhqirdən deyil, bu qadınlığın, qürurun təhqiridir. Qohumları tərəfindən məni öz əlləri ilə atıb, mən təcavüzə məruz saxlayıb. Bu xanım gəlib elə faktların üstünü açıb ki, mən üç gün özümə gəlməmişəm o şeylər eşidəndən sonra ki, necə ola bilər ki, bir kişi uşaqlarının anası ilə bu cür rəftar edə bilər. Yəni, uşaqlarımın gözünün qabağındadır.